bu təhlükəsizlik axtarışı insan icmalarının ilk yarandığı dövrlərdən bəri mövcuddur. Yəni bu təhlükəsizlik ən azı qida qədər hər zaman insanlar üçün önəmli olur. Çünki əgər siz öz təhlükəsizliyinizi təmin edə bilmirsinizsə, onda heç bir şeyin mənası qalmır da. Təbii ki, yəni siz mövcud olmadıqdan sonra, özünüzü qoruya bilmədikdən sonra digər ehtiyacları da təmin etmək imkanında olmursunuz. Şahin bəy, salam. Xoş gördük sizə ikincidə. Çox sağ olun. Son ümumiyyətlə təxminən 3 ilə yaxındır ki, artıq bu pandemiyadan sonra sanki beynəlxalq münasibətlərdə daimi bir gərginlik var. Demək olar ki, dünyanın əksər regionlarında ciddi siyasi və hərbi münaqişələr baş verir. Çin və Tayvan olsun, elə xatırlayıram mən Belarusda seçkidən sonra hansı hadisələr baş verdi, Qazaxıstanda, Qərb ölkələrində radikal siyasi qüvvələrin hakimiyyətə gəlməsi və s. Bütün bunlardan sonra bəzi insanlar düşünür ki, artıq bu 2-ci Dünya müharibəsindən sonra formalaşan beynəlxalq hüquq, bu dünya düzəni dediyimiz anlayışla bağlı ciddi çağırışlar var. Mənə maraqlıdır, sizcə niyə son illər ardıcıl beynəlxalq münasibətlərdə belə ciddi problemlər ortaya çıxır və bu beynəlxalq hüquq və təşkilatlar niyə effektiv müdaxilə edə bilmir və hansı problemlər bu müdaxilənin effektivliyini aşağı salır? Əslində dünyada, eləcə də bizdə mövcud olan bu təsəvvürlər, yəni bu gərginliklərin, konfliktlərin, müharibələrin son dövrlərin hadisəsi, işi olduğu barədə təsəvvürlər doğru deyil. Yəni dünyada hər zaman bu cür gərginliklər mövcud olub. Əgər biz 2-ci Dünya müharibəsindən sonrakı dövrü götürsək, yəni hazırki beynəlxalq təhlükəsizlik arxitekturası məhz 2-ci Dünya müharibəsindən sonra formalaşıb. Elə həmin müharibədən qısa müddət sonra, məsələn, Koreya müharibəsinin baş verdiyini bir misal kimi göstərmək olar. Çox böyük bir geniş miqyaslı müharibə idi 1950-ci ildə. Bu həm də iki ideoloji siyasi blokun ilk toqquşması idi. Yəni 2-ci Dünya müharibəsində Amerika və Rusiya anti-Hitler koalisiyasının üzvləri idi. Və Amerika, yəni daha doğrusu SSR, yəni Rusiya yox, SSR və Amerika müharibədə SSR-yə yardım etmişdi. Amma 2-ci Dünya müharibəsinin yekunlaşması ilə bərabər bir soyuq müharibəyə start verildi və ilk toqquşma da Koreya müharibəsində oldu. Ondan sonrakı dövrdə məsələn böyük bir müharibə kimi Vyetnam savaşını göstərmək olar. Sonrakı illərdə isə irili-xırdalı konfliktlər, lokal müharibələr hər zaman mövcud olub. Yəni dünya heç vaxt sabit bir yer olmayıb. Bəli, yəni qeyd edə bilərik ki, BMT sistemi öz təməl vəzifəsini yerinə yetirə bilmir. Yəni BMT-nin təməl vəzifəsi nədən ibarətdir? Dünyada sülhü və təhlükəsizliyi qorumaqdan, təmin etməkdən ibarətdir. Lakin bunu yerinə yetirə bilmir. Bu da ilk növbədə böyük dövlətlər arasındakı ziddiyyətlərin güclənməsindən irəli gəlir. Yəni xüsusən də BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvü ki var, hansı ki, yəni BMT sistemində əsas icra edici qərarlar məhz Təhlükəsizlik Şurası çərçivəsində qəbul olunur. Lakin həmin 5 dövlət arasında ziddiyyətlər mövcud olduğu üçün vahid bir qərara gəlmək əksər hallarda mümkün olmur. Yəni konsensus əldə etmək mümkün olmur. Üzvlərdən biri qərara veto qoyduqda o qərar qüvvəyə minmir. Yəni bu baxımdan BMT sisteminin bu cür iflic duruma düşməsində də yəni təşkilatın özü günahkar deyil. Bu təşkilatın lider dövlətləri deyə biləcəyimiz, yəni Təhlükəsizlik Şurasının daimi üzvləri burada məsuliyyət daşıyır və onlar arasında geosiyasi rəqabət gücləndikdə orada hər hansı bir qərar qəbul etmək mümkün olmur. Amma yenə o fikrimin üstünə gəlmək istəyirəm ki, yəni bu da əslində yəni son illərin bir problemi deyil. Əvvəllər də bu cür problemlər hər zaman mövcud olub. Yəni bu dövlətlər arasında SSR dövründə SSR ilə Amerika məsələn beynəlxalq münasibətlər, beynəlxalq problemlərə münasibətdə çox vaxt vahid mövqedən çıxış eləməyiblər. Burada daha çox rəqabət elementləri ön planda olduğu üçün yəni hər iki tərəf arzu etmədiyi, onun maraqlarına zidd olduğu qərarlara veto qoyub. Yəni BMT-nin də əslində bugünkü müşahidə olunan problemi bugünün məsələsi deyil. O da yaxın keçmişdən qaynaqlanan bir problemdir. Yəni belə deyək də,
dünya durduqca konfliktlər də mövcud olur və bundan sonrakı mərhələlərdə də, yəni biz bugünkü müşahidə olunan konfliktlərin həllindən sonra da yeni problemlərin yaranması gözləniləndir. Çünki ümumilikdə, yəni biz insanlığın tarixinə nəzər salsaq, bu hər zaman müharibələr, toqquşmalar, ziddiyyətlər olub və bundan sonra da olacaq. Yəni ümumiyyətlə, yəni dünyaya bu idealist yanaşmalar gerçəkliklərə uyğun olmur heç vaxt. Bəli, əlbəttə ki, biz insan olaraq hamımız arzu edirik ki, müharibələr olmasın, konfliktlər olmasın, dövlətlər silahlanmaya bu qədər vəsait xərcləməsin və silahlanmaya sərf olunan pullar daha çox insanların rifahının yüksəldilməsinə sərf edilsin. Dünyanın müxtəlif regionlarında, tutaq ki, Afrikada yoxsul ölkələrə, azlıq çəkən insanlara daha çox yardım olunsun. Bu normal insani baxışdır, münasibətdir. Amma yəni bu reallıqlara uyğun deyil. Ümumiyyətlə son dövrlər ən çox bu siyasi müstəvidə müzakirə edilən məsələ bu ilin fevralından bəri Rusiya-Ukrayna müharibəsidir. Rusiyanın Ukraynaya hücumundan sonra əsas siyasi gündəm bu oldu. Bəzən belə fikirlər səsləndirilir ki, Ukraynanın Rusiyaya qarşı mübarizəsi tək Ukraynanın yox, daha böyük coğrafiyanın müqəddəratını həll edəcək. Hal-hazırda məsələn Qərb ölkələri xüsusilə Ukraynaya həm maddi, həm hərbi olaraq ciddi kömək edirlər, amma belə demək mümkünsə Rusiya da zəif rəqib deyil. Onun da mənə elə gəlir mövcud iqtisadi resursları ən az bir müddət daha bu müharibəni davam etdirməyə yetəcək. Bu baxımdan mənə maraqlıdır ki, müharibənin nəticəsində Rusiyanın qalib gəlməsi dünya üçün, bizim region üçün hansı çətinlikləri, problemləri ortaya çıxara bilər ki, bu qədər çox böyük sayda ölkələr Ukraynanı dəstəkləyir və yaxud əksinə Ukrayna bu müharibədə qalib gəlsə bizi hansı reallıqlar və yeniliklər gözləyə bilər? Yəni bu müharibənin baş verməsinin təməl səbəbi Rusiyanın imperialist maraqlarıdır. Yəni Rusiya öz imperialist maraqlarını həyata keçirə bilməsi üçün, yəni Rusiyanın öz imperialist maraqlarını həyata keçirə bilməsi üçün Ukrayna onun üçün çox önəmlidir. Yəni Ukraynanın önəmini beynəlxalq münasibətlər üzrə ekspertlər, mütəxəssislər dəfələrlə qeyd ediblər. Məsələn, Brzezinskinin də belə bir sözü var idi ki, Ukraynasız Rus imperiyası periferik bir imperiya olacaq. Yəni əyalət imperiyası bir növ. Yəni Avropaya çıxışını itirmiş, Avropadan təcrid olunmuş bir Asiya imperiyası. Yəni bu baxımdan Ukrayna Rusiya üçün çox önəmlidir. Və Rusiyanın sərhədlərində müstəqil, milli və güclü bir Ukrayna dövlətinin mövcudluğu Rusiya imperializminə qarşı hər zaman bir zərdab rolunu oynayır. Yəni neytrallaşdırıcı bir rol oynayır. Yəni bu baxımdan Putinin bu müharibəni başlatmaqdan məqsədi müstəqil milli Ukrayna dövlətçiliyinə son qoymaq idi. Yəni Ukraynanı da təxminən Belarusun vəziyyətinə salmaq və mən düşünürəm ki, əsas məqsəd də Ukraynanı da orada bir rejim dəyişikliyinə, hakimiyyət dəyişikliyinə nail olduqdan sonra Ukraynanı da Rusiya-Belarus ittifaq dövlətinə qatmaq niyyəti var idi. Bu çox açıq şəkildə ortadaydı. Bunu Lukashenko özü də bir neçə dəfə bəyan etmişdi ki, Ukrayna da gəlib bizim ittifaq dövlətimizə qoşulacaq. Mən düşünürəm ki, əgər Rusiya Ukraynanı işğal etməyə nail ola bilsəydi, yəni Ukraynadakı məqsədlərinə çatsaydı, SSR-ni başqa forma və məzmunda da olsa bərpa eləyəcəkdi Rusiya. Yəni Rusiyanın, Putinin siyasəti bundan ibarət idi. Bax bu il 2022-ci il SSR-nin təsis olunmasının 100-cü il dönümüdür. Biz bilirik ki, yəni bütün dünya bilir ki, Putin bu cür simvolik tarixlərə, numerologiyaya çox önəm verən bir siyasətçidir, liderdir. Ona görə mən əminəm ki, Putin SSR-nin təsis olunmasının 100-cü il dönümündə bu SSR-ni hansısa formada yenidən bərpa etmək niyyətində idi və burada da əsas problem kimi məhz Ukrayna idi. Ukrayna ram edildikdən sonra, belə deyək, yəni bu ittifaq dövlətinə qatıldıqdan sonra artıq digər postsovet ölkələrinin Rusiya müqavimət imkanı və gücü qalmayacaqdı. İradəsi də olmayacaqdı. Çünki Rusiya həddən artıq güclənəcəkdi və belə olan şəraitdə Rusiyanın tələblərinə, Putinin tələblərinə yox demək hər hansı bir postsovet ölkəsi üçün qeyri-mümkün bir hala gələcəkdi. Bu baxımdan təbii ki, Putinin ambisiyaları çox böyük idi, lakin hazırki durum göstərir ki, Putin bu niyyətlərini reallaşdıra bilməyəcək. Qərb dövlətlərinin də təbii ki, marağı ondan ibarətdir ki, Rusiyanın
aparıcı bir qlobal oyunçuya çevrilməsinə yol verməsinlər. Yəni Putinin niyyəti ondan ibarət idi ki, beynəlxalq münasibətlərdə Amerika və Çin səviyyəsində, yəni onlarla bərabər çəkili bir qlobal oyunçuya çevirsin Rusiyanı. Yəni Ukrayna işğalında da yəni məqsədlərdən biri bu idi. Amma təbii ki, bu Qərbin maraqlarına zidd olduğu üçün onlar hal-hazırda müşahidə etdiyimiz ciddi yardımları Ukraynaya göstərirlər və artıq müharibənin gedişatında da biz dönüş yarandığını, yəni Ukrayna əleyhinə dönüş yarandığını görürük. Amma Ukraynanı işğal etməyə nail olsaydı Putin, yəni dediyim kimi Rusiya Avropa geosiyasətində əsas söz sahibinə çevriləcəkdi və bu eyni zamanda onun qlobal rolunu da artıracaqdı. Amma yəni Qərb buna yol vermək istəmədi və bu siyasətində də görürük ki, uğur qazanmaqdadır. Şahin bəy, xatırlayırsınızsa müharibənin ilk dövrlərində Qərb ölkələrinə qarşı belə bir ciddi tənqid var idi ki, onlar Ukraynanı yalnız buraxdılar və sadəcə çünki Rusiya ilk günlər çox qısa bir müddətdə hətta Kiyevə qədər gəlib çıxmışdı. Sonradan amma biz artıq bu münasibətin dəyişdiyini gördük. Mənə maraqlı ki, sizcə bu da bir təsəvvür idi ki, Qərb dəstək vermir, yoxsa orada hansısa bir gözləntilər oldu və yaxud nə dəyişdi ki, bu tənqidlər Qərbə qarşı ki, Ukraynanı qorumur, bu bir anda dəyişdi və əksinə artıq daha çox Qərb dəstək olmağa başladı. Yəni o təsəvvürlər əslində səthi təsəvvürlər idi və real vəziyyəti əks etdirmirdi. Bəli, yəni Qərbin müharibədən öncəki Ukrayna ilə bağlı siyasətinə nəzər salsaq, görərik ki, yəni Ukraynaya ciddi bir hərbi yardım olmamışdı. Yəni 2014-cü ildəki konfliktlərdən sonra, yəni Krımın ilhaqından və Donbasda o separatizmin başlamasından sonrakı dövrdə əgər Qərb Ukraynaya çox ciddi bir hərbi yardım etsəydi, yəni bugünkü məsələn göndərdiyi silahları həmin dövrdə göndərsəydi, təbii ki, bəlkə də heç bu müharibə baş verməyəcəkdi. Yəni bu Rusiyanı çox ciddi şəkildə çəkindirə biləcəkdi. Yəni bu baxımdan o səthi təsəvvürlər çox da yanlış deyil və Qərbin ünvanına səslənən tənqidlər də yanlış deyil. Amma mən düşünürəm ki, Qərbin bu məsələdə Ukraynanı meydanda tək buraxmaq niyyəti heç vaxt olmayıb. Çünki bu ilk növbədə onun maraqlarına zidd olardı. Hətta müharibədən əvvəlki aylardan etibarən biz gördük ki, Ukraynaya artıq silahların göndərilməsi prosesi başlayıb. Yəni müharibədən əvvəlki aylarda Ukraynaya əsasən tank əleyhinə silahlar və aviasiya əleyhinə silahlar, yəni Javelin, Stinger tipli müdafiə üçün, bəli, özünü müdafiə xarakterli silahlar göndərildi və belə deyək də Ukrayna ordusunun Rusiya hücumlarına cavab vermək imkanları artırıldı, bir qədər artırıldı. Amma ciddi silahların göndərilməməsinin, yəni ilk dövrlərdə göndərilməməsinin əsas səbəbi kimi mən onu görürəm ki, Qərb strateqləri müəyyən müddət müşahidə eləməyə üstünlük verdilər. Yəni onlar görmək istədilər ki, Rusiya hücumuna Ukrayna ordusunun hərbi rəhbərliyinin reaksiyası necə olacaq? Yəni Ukrayna müqavimət göstərmək iradəsi ortaya qoyacaqmı, qoymayacaqmı? Ukrayna siyasi rəhbərliyi necə davranacaq? Onları bu baskıya, bu ağır təzyiqə dözüm limiti nə qədər olacaq? Eyni zamanda Ukrayna cəmiyyəti, Ukrayna xalqının reaksiyası necə olacaq? Xüsusən də Rusiya ordusunun ilk anlarda daxil olduğu şərq vilayətlərinin əhalisinin, hansı ki, bir çoxları güman eləyirdi ki, onlar daha çox Rusiyaya meylli əhalidir. Yəni onların reaksiyası necə olacaq? Məncə bunların hamısını bir müddət izləməyə üstünlük verdilər və görmək istədilər ki, Ukrayna həqiqətən də ciddi müqavimət göstərirmi? Ukrayna duruş gətirə bilirmi? Çünki məsələn ilk anlarda tutaq ki, məsələn Zelenski qaçsaydı, siyasi iqtidar çöksəydi və ordu sistemində də bir dağılma, təslim olma halları baş versəydi, onda təbii ki, Ukraynaya silah göndərməyin hər hansı bir mənası olmazdı. Mən düşünürəm ki, bunu bir müddət izləməyə üstünlük verdilər. Görəndə ki, bəli, həqiqətən də Ukrayna siyasi rəhbərliyi də duruş gətirdi, Ukrayna hərbi rəhbərliyi də əməliyyatları yaxşı idarə eləyir, Ukrayna ordusu da şücaətlə döyüşür, əzmlə döyüşür və Ukrayna xalqı və cəmiyyəti də öz dövlətinin yanındadır. Yəni bütün bunları gördükdən və əmin olduqdan sonra artıq Ukraynaya çox ciddi silah sistemlərinin göndərilməsi başlandı. Bayaqdan müzakirə edirik bu ciddi problemlər və s. Siz qeyd etdiniz ki, əvvəllər də var idi, amma son dövrlər bu təhlükəsizliklə bağlı məsələlər də ciddi müzakirə olunur. Məsələn, çünki
kiçik dövlətlər xüsusilə belə imperialist qonşular olduqda ciddi çətinliklərlə üzləşirlər. Bu baxımdan məsələn bəzi ideyalar ortaya atılır ki, müəyyən birliklər yarada bilər, hərbi ittifaqlar və sair bu ölkələrin qorunması üçün. Mən NATO-nu yox, məsələn Rusiya tez-tez bunu səsləndirir, postsovet regionunda olan ölkələrlə bağlı. Belə bir şəraitdə ölkələrin, xalqların təhlükəsizliyi sizcə sırf hərbi ittifaqlarla, hərbi gücün artırılması ilə mi qorunula bilər? Məsələn, bu qədər qarışıq, bu qədər maraq toqquşması olan bir dünyada hər hansı bir ölkədə sabitliyin pozulmaması üçün, təhlükəsizliyin qorunması üçün hansı addımlar atılmalıdır? Ümumilikdə bu təhlükəsizlik axtarışı insan icmalarının ilk yarandığı dövrlərdən bəri mövcuddur. Yəni bu təhlükəsizlik ən azı qida qədər hər zaman insanlar üçün önəmli olub. Çünki əgər siz öz təhlükəsizliyinizi təmin edə bilmirsinizsə, onda heç bir şeyin mənası qalmır da. Təbii ki, yəni siz mövcud olmadıqdan sonra, özünüzü qoruya bilmədikdən sonra digər ehtiyacları da təmin etmək imkanında olmursunuz. Bu baxımdan təhlükəsizlik axtarışı hər zaman insanlığın qarşısında duran əsas vəzifələrdən biri olub və əslində onu da qeyd eləyək ki, bu təhlükəsizlik axtarışı əslində bəşəriyyətin tərəqqisinin də səbəblərindən biridir. Çünki təhlükəsizlik axtarışı texnoloji tərəqqiyə də gətirib çıxarıb. İnsanlar özünü daha effektiv müdafiə etmək yollarını axtarıblar, üsullarını axtarıblar. Daha yaxşı özünü qoruma vasitələri hələ uzun qədim dövrdən bəri özünü qoruma vasitələri tapmağa, kəşf etməyə çalışıblar və bütün bunlar insanlığın inkişafına töhfə verib. Yəni bu da biraz paradoksal görünən bir məsələdir. Yəni belə deyək də silahlanma istəyi və cəhdləri eyni zamanda bəşəriyyətin tərəqqisinin də kökündə dayanan səbəblərdən biridir. Yəni bu baxımdan günümüzdə də əlbəttə ki, təhlükəsizlik bütün dövlətlər üçün birinci şərtdir. Bu təhlükəsizliyin təmin olunmasının da başqa bir, yəni möcüzəvi bir yolu yoxdur da. Yəni siz güclü orduya, güclü silahlara sahib olmalısınız ki, özünüzü müdafiə etmək imkanında olasınız. Təbii ki, bunun ən yaxşı yolu iki tərəfli əsasda güclü müttəfiqlər tapmaqdan keçir. Yəni təbii ki, bugünkü dünyada ən effektiv hərbi blok NATO-dur. Amma dünyadakı bütün ölkələrin NATO-ya qoşulmaq şansı və imkanı yoxdur, ehtimalı da yoxdur. Çünki NATO ilk növbədə yəni Avropa təhlükəsizliyini təmin etmək üçün qurulmuş bir təşkilatdır və ora Avropa ölkələri üzv ola bilər yalnız. İndi quruluşunda təbii ki, Kanada və Amerika da rol alıb, amma yəni bugünkü dövrdə Avropa qitəsində yerləşməyən ölkələrin ora üzv olmaq şansı yoxdur. Yəni bu baxımdan NATO üzvü olmaq şansı olan ölkələr NATO-ya can atır. Belə bir şansı olmayan ölkələr isə başqa ittifaqlar arayışında olur. Ya regional miqyasda ittifaqlar qurmaq, ya iki tərəfli əsasda ittifaqlar qurmaq. Yəni bu baxımdan dövlətlərin bu siyasəti davam edəcək bundan sonra da. Yəni bunun başqa yolu yoxdur. Yəni təhlükəsizliyin başqa yolla təmin olunması, effektiv təmin olunması, uzun müddətli əsasda təmin olunması imkanı yoxdur. Yəni bu reallıqdır və bu baxımdan düşünürəm ki, xalqların və dövlətlərin bu təhlükəsizlik axtarışı bu daimi bir prosesdir. Yəni bu davam eləyəcək və bunun təminatında da əsas effektiv üsul güclü orduya, güclü silahlara sahib olmaqdır. Yəni bu reallıqdır. Digər bir istiqamətdə nədir? Son dövrlər sadəcə hərbi yox, həm də siyasi olaraq biz bəzi münaqişələrin və etirazların şahidi oluruq. Məsələn elə bu yaxınlarda İranda ciddi etirazlar baş verirdi. Ümumiyyətlə Azərbaycanın yerləşdiyi regiondakı demək olar bütün ölkələrdə siyasi problemlər var. Rusiyada səfərbərlikdən sonra etirazlar baş verdi. Türkiyədə ciddi iqtisadi problemlər baş qaldırır. Ermənistanda Qarabağ klanı və hazırki hakimiyyətin uzlaşmadığı mövqelər var. Eyni zamanda Gürcüstanda. Amma biz bəzən onu da müşahidə edirik ki, bir sıra ölkələrdə bu tip fikir ayrılıqları sonda küçə toqquşmaları ilə, ciddi çaxnaşmalarla bitir. Bəzilərində isə bu qədər nəzarətdən çıxacaq qədər toqquşmalar və sair baş vermir. Düzdür, burada mən onun istisna edə bilərəm ki, bəzi ölkələrdə total nəzarət və yaxud güclü polis rejimi olduğu üçün insanlar bunu bacarmır, amma eyni oxşar, məsələn, qeyd etdiyimiz İran və Türkiyə nümunəsini götürə bilərik ki, İranda artıq ölənlər var, hər gün toqquşmalar baş verir, amma Türkiyədə də artıq bir neçə ildir ciddi iqtisadi böhran var və sair, amma o problemlər küçəyə yansımır, belə desək. Bu təməl fərqlər nədir ki, bəzi ölkələrdə toqquşmalara gətirib çıxarır, bəzilərində yox? Yəni burada əsas təməl fərqlər siyasi sistemlərdən qaynaqlanır.
Məsələn, Türkiyədə hər nə qədər problemlər olsa belə, yəni demokratikləşmə, insan hüquqları ilə bağlı son illər ciddi problemlər meydana gəlməsinə baxmayaraq, Türkiyədə demokratik seçki institutu qorunub saxlanılır. Və narazı əhali kütlələri də əmindir ki, növbəti seçkilərdə o səs verərək tutaq ki, bugünkü hökuməti göndərmə imkanına və gücünə malik olacaq. Yəni bu baxımdan Türkiyədəki problemlər hər nə qədər ciddi olsa belə, cəmiyyətdə sabitliyin, yəni sosial və siyasi sabitliyin pozulması ilə nəticələnmir. İnsanlar növbəti seçkiləri gözləməyə üstünlük verirlər ki, biz o seçkilərdə öz azad iradəmizlə səs verərək lazım olarsa bu hökuməti dəyişdirə biləcəyik. Amma İrana gəldikdə isə İranda belə bir şans yoxdur. Düzdür, İranda da seçki institutu var və hətta seçkilər heç də kütləvi saxtakarlıqla keçirilmir. Seçkilər müəyyən qədər də olsa demokratik keçirilir və insanların, səs verən insanların iradəsi parlamentdə tutaq ki, və yaxud da prezidentin seçilməsində özünü əksini tapır. Amma İrandakı əsas problem bundan ibarətdir ki, orada sistem seçkilərlə bağlı bir filtrasiya qurub. Bütün namizədləri o filtrdən keçirirlər və sistemin maraqlarına zidd çıxışlar eləyən, sistemin adamı olmayan vətəndaşları, insanları seçkiyə buraxmırlar. Yəni qabaqcadan əslində İran sistemi seçkilərin taleyini həll eləyir. Düzdür, indi orada tutaq ki, islahatçı qanat var, mühafizəkar qanat var, amma bu bölgü də biraz şərtidir. Yəni bu hər iki qanat əslində İran sisteminin içərisində yer alan və çərçivələri qüvvələrdir və bəli, çərçivələri də bilən və o çərçivələrin çox da xaricinə çıxmayan, düzdür. Yəni onların dünyaya baxışında tutaq ki, problemlərə münasibətində fərqlər var, ciddi fərqlər də meydana gəlir bəzən. Amma yəni ümumi olaraq onlar həmin o sistemin müəyyən etdiyi çərçivənin daxilində fəaliyyət göstərirlər. Yəni bu baxımdan biz İranda tutaq ki, demokratik seçki institutunun mövcud olduğunu söyləyə bilmərik. Və İran əhalisi də bunu təbii ki, bizdən yaxşı bilir və onlar seçkilərlə nəyisə dəyişə biləcəklərinə inanmırlar və belə bir ehtimal olmadığını çox yaxşı bildikləri üçün vaxtaşırı bu cür kütləvi etiraz aksiyalarını biz İranda görürük. Necə ki, hal-hazırda da, yəni son həftələrdə o xanımın polis bölməsində öldürülməsindən sonra İran əhalisi növbəti kütləvi etirazlara başladı. Yəni əslində yeganə səbəb bu deyil. Yeganə səbəb həmin o xanımın öldürülməsi deyil. Ümumilikdə İran toplumunda, cəmiyyətində çox ciddi problemlər yığılıb qalıb. Həm sistemdən narazılıq var, həm də sosial-iqtisadi xarakterli çox ağır problemlər var və məsələn çox gündəmə gəlməsə də İranda çox ciddi bir quraqlıq problemi var və bu da həmin o quraqlığın yaşandığı regionlardan miqrasiyaya səbəb olur. Əhali öz yerlərindən köç etmək zorunda qalır, böyük şəhərlərə axın baş verir və bu da çox ciddi bir sosial gərginlik mənbəyidir əslində. Yəni İranda bu baxımdan ciddi problemlər mövcuddur və bu tip etirazların biz gələcəkdə də davam eləyəcəyinin şahidi olacağıq. İndi burada təbii ki, əsas sual İranda bu etirazların sistem dəyişikliyinə gətirib çıxarıb-çıxarmayacağı məsələsidir. Eləcə də İranda inqilabi bir hərəkatın baş verib-verməyəcəyi məsələsidir. Əslində İran cəmiyyətində bu etiraz və inqilab ənənəsi var. İranın tarixini, yaxın keçmişinə nəzər salsaq belə bir ənənə var. Amma yəni bugünkü etirazların mən bu rejim dəyişikliyinə aparıb çıxaracağına inanmıram. Bunun da əsas səbəbi ondan ibarətdir ki, bu etirazlar daha çox körtəbii xarakter daşıyır. Yəni bu etirazları təşkilatlandıran və idarə edən hər hansı bir qurum və ya lider yoxdur. Yəni bu baxımdan bu etirazların hansısa bir ciddi siyasi nəticəyə gətirib çıxaracağı hələ ki bugünkü durumda inandırıcı görünmür. Amma başqa bir məqam da var ki, İran sistemi daxilində də hazırda ali dini liderin xəstəliyi ilə əlaqədar qruplar arasında ciddi mübarizə gedir. O mübarizə daha çox səhnənin arxasında, yəni saray daxili belə deyək, çəkişmələr xarakteri daşıyır. Ona görə mənim təxminimə görə bu mübarizə aparan tərəflərdən biri bu tip aksiyalardan öz maraqları üçün istifadə eləyə bilər və güman ki eləyir. Amma yəni bu hadisələr hələ ki İranda bir rejimin devrilməsi görüntüsünü yaratmır. Hələ ki rejim çökməyib. Rejimin dağılmasının əsas şərti odur ki, içəridən bir dağılma, içəridən parçalanma olsun. Hələ ki bu görünmür. Ona görə bugünkü etirazların İranda hər hansı bir siyasi dəyişikliyə gətirib çıxaracağı ehtimalını mən görmürəm.
Amma ümumilikdə İranda gələcəkdə belə bir dəyişikliyin olması, rejimin devrilməsi, çökməsi, inqilabın baş verməsi ehtimalı var. Nə qədər ki İranda bu sistem davam eləyəcək, nə qədər ki bu sistem insanların azadlıqlarını, hüquqlarını əzəcək, pozacaq, İranda hər zaman bu cür etirazların baş qaldırması və hətta inqilabın da baş verməsi ehtimalı var. Bu baxımdan deyə bilərik ki, ölkədə hansı seçki institutunun ayaqda qalması, insan hüquqlarına hörmət etməsi təhlükəsizliyə də. Bəli, əlbəttə ki, yəni seçki institutunun mövcud olması, insan hüquq və azadlıqlarının təmin olunması daxili sabitliyin də əsas şərtidir. Yəni dayanıqlı sabitlik məhz bu halda mövcud ola bilər. Güc hesabına, insanları əzmək hesabına bəli, sabitlik yaratmaq mümkündür. Amma bu sabitlik davamlı və dayanıqlı ola bilməz. Tamam, razıyam ki, güc yolu ilə, insanları əzmək yolu ilə müəyyən müddət, hətta uzun müddət də cəmiyyəti tabecilikdə saxlamaq olar, amma yəni bunun sonu yoxdur. Yəni bu əvvəl-axır çünki cəmiyyətlər canlı orqanizmdir. Yəni siz onları daim ölü vəziyyətdə saxlaya bilməzsiniz. Bu orqanizm nə vaxtsa öz tələbatlarını ödəmək istəyində olacaq və bunu gerçəkləşdirmək əzmini özündə tapacaq. Ona görə yəni bu tip yol seçən ölkələr elə buna bizim öz ölkəmizi də biz göstərə bilərik. Yəni bu cür ölkələrdə sabitlik yalnız zahiri bir görüntüdür və bu sabitlik hər an pozula bilər. Elə yaxın keçmişdən Ərəb baharını biz misal göstərə bilərik. Ərəb ölkələrində də bu cür sabitlik idi və heç kim gözləmirdi ki, belə bir inqilabi hərəkətlər başlaya bilər. Məsələn, Tunisdə necə başladı? Bazarda göyərti satanın özünü yandırması ilə başladı. Yəni bu qığılcım rolunu oynadı. Ona görə yəni bizim tipli cəmiyyətləri də əslində proqnozlaşdırmaq çox çətindir. Yəni burada nə vaxt, nə baş verəcəyi barədə bir konstruksiya, proqnoz qurmaq mümkün deyil. Çünki burada institutlaşmış cəmiyyət deyil. Ona görə burada hər hansı bir qığılcım ciddi bir hadisələrə rəvac verə bilər. Yəni bu baxımdan yəni Azərbaycan hökuməti də bu siyasi sistemdə bir islahata getsə və cəmiyyətdə siyasi yumşalma siyasətinə keçsə daha yaxşı olar. Bu halda bəli, Azərbaycanda da bir dayanıqlı siyasi sabitliyin olduğuna əminlik hasil etmək mümkündür. Yəni başqa cür, yəni bu cür gedişat əslində doğru deyil. Yəni bu cür gedişat Azərbaycan dövlətinin və xalqının da maraqlarına uyğun deyil. Ona görə Azərbaycanda ciddi demokratik islahatlar zamanın tələbidir. Maraqlı söhbət üçün çox təşəkkür edirəm Şahin bəy. Çox sağ olun. Təşəkkür.